Salam, hər vaxtınız xeyli olsun istəyək tamaşaçılar. Sağlıq olsunun növbəti buraxılışı efirdədir. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Yəqin ki, bildiniz ki, bugün də biz sizə bəzi endokrin xəstəliklər, onların orqanizmə yarada biləcəyi fəsadlar, problemlər barəsində söhbət açacaq. Təbii ki, bunun üçün studiyamızın qonağı var və böyük məmnuniyyətlə qonağımı sizə təqdim etmək istəyirəm. Studiyamızın bugünkü qonağı endokrin mərkəzinin həkim endokrinoloqu Qarayeva Xəyalədir. Xəyalə xanım, studiyamıza xoş gəlmişsiniz. Xoş sağ olun. İstərdim aktual problem olan endokrin xəstəlikləri içərisində yayılım dərəcəsinə, sayına görə ən qabaqcıl yerlərdən birini tutan qalxanvari vəzin xəstəlikləri barəsində danışaq. Ümumiyyətlə, istərdim vəz haqqında qısa məlumat verəsiniz, ondan sonra keçək xəstəliklərə. Çox sağ olun, doktor, siz də dəvət etdiyiniz üçün. Hər kəsi salamlayıram. Bəli, ilk öncə vəz haqqında qısa məlumat verək, həm də siz dediyiniz kimi tamaşaçılara da bir xatırlatma olsun. Qalxanvari vəz boynun ön aşağı üçdə bir hissəsində yerləşən çox kiçik bir vəzdir. İki paydan, sağ-sol paylardan və onları birləşdirən boyun hissədən ibarətdir. Çox kiçik bir vəz olmağına baxmayaraq, çox böyük rolu vardır orqanizmdə. Bu vəzi çox vaxtı orqanizmin dirijoru da kimi də qeyd edirlər. Bütün orqanizmdəki hüceyrələrin enerji mübadiləsində demək olar ki, qalxanvari vəz iştirak edir. Metabolizmanın sürətini tənzimləyən qalxanvari vəzdir. Ona görə də çox mühüm funksiyaları vardır. Bu funksiyaları da öz hormonlarını sintez edərək həyata keçirdir. T3, T4 hormonları dediyimiz triyodtiranin və tiroksin hormonlarıdır bunlar. Bunları da orqanizmdəki yod mikroelementindən istifadə edərək hazırlayır. Və bu hormonlar vasitəsilə bütün orqan sistemlərə təsir göstərir. Həzm sistemindən tutmuş, sinir sisteminə, tənəffüs sisteminə qədər demək olar ki, bütün sistemlər üzərində nəzarəti vardır. Və həmçinin qalxanvari vəzin özünə də nəzarət edən bir orqan vardır. Bu da baş beyində yerləşən hipofiz vəzdir ki, öz hormonu vasitəsilə, sintez etdiyi hormon vasitəsilə, bu hormonda tiroid stimulaşdırıcı hormon, TSH deyilən bir hormondur. Həmin bu hormon vasitəsilə bir növ əmir gedir qalxanvari vəzə və qalxanvari vəz öz funksiyasını tənzimləyir. Qalxanvari vəz çox mühüm funksiyalara malik olduğuna görə, onun hər hansı bir xəstəliyində orqanizm üçün çox ciddi ağırlaşmalar, çox ciddi fəsadlar yarana bilir. Ona görə də hər bir insan həm qalxanvari vəz haqqında məlumatlı olmalıdır, həm də onun xəstəlikləri haqqında az da olsa məlumatlı olmalıdır. Yəni, bu bizim üçün çox həyati vacib bir orqanlardan biridir. O halda mən istərdim, bax, bu vəzin növbəti sualı olaraq xəstəlikləri barəsində. Ümumiyyətlə, qalxanvari vəzin el arasında zob deyirlər. Bunun hansı növləri var? Hamı elə bilir ki, zob hamıda eyni cür, eyni şikayətlər verməlidir. Amma istərdim onu siz vurğulayasınız ki, bax, hansı xəstəliklər var qalxanvari vəz? Bəli, qalxanvari vəz xəstəliklərini iki böyük qrupa ayırmaq olar. Birinci qrupda qalxanvari vəzin funksiyasının pozunluğu nəticəsində yaranan xəstəliklərə aiddir. İkinci qrupa isə qalxanvari vəzin quruluşunun, yəni strukturunun pozunluğu nəticəsində yaranan xəstəliklərə aiddir. Birinci qrupa, yəni funksional pozunluqlarını aid etmək olar qalxanvari vəzin çox işlənməsi nəticəsində, yəni funksiyasının artması nəticəsində yaranan hipertiroz xəstəliyini, bu xəstəlik xalq arasında zəhərlik zob kimi tanınır. Bir də qalxanvari vəzin funksiyasının azalması nəticəsində yaranan hipotiroz xəstəliyi, yəni qalxanvari vəzin tənbəlliyi nəticəsində bir növ belə deyək, yaranan hipotiroz xəstəliyi, qalxanvari vəz çatışmazlığını. İkinci qrup dedik struktur dəyişiklikləridir. Burada aid etmək olar qalxanvari vəzin həcm olaraq, ümumi həcm olaraq böyüməsi, bu diffuz zob adlanır və qalxanvari vəzin içərisində, daxilində ayrı-ayrı törəmələrin yaranması, yəni düyünlərin yaranması ki, bu da düyünlü zob adlanır. Xəyalə xanım, bizə müraciət edən xəstələr, aşkar olunubsa zob, hamının birinci sualı bundan ibarətdir. Bu nədən yaranıb, doktor? Nəyə görə məndə zob yarandı? Nəslimizdə yox idi, ailəmizdə yoxdur, məndə hardan oldu yarandı?
Bəli, doktor, düz qeyd edirsiniz. Yəni, xəstələrin hər birini bu xəstəliyin yaranma səbəbi maraqlandırır. Mən deyərdim, hətta öz xəstəliklərindən daha çox xəstəliyin yaranması ilə maraqlanırlar. Etiologiyasında, yəni yaranma səbəbləri içərisində birinci yeri yod tutur. Yod həm çatışmazlığından, həm də artıqlığından qalxan varivəzdə bir sıra pozğunluqlar yarana bilər. Yod çatışmazlığından bayaq adını qeyd etdiyim difuz zob xəstəliyi daha çox yaranır. Xüsusən də endemik zonalarda, yəni torpağında, suyunda, havasında yod az olan ərazilərdə qalxanvari vəz yetəri qədər hormon sintez etmək üçün yod tapa bilmir. Yəni bir növ daha gərgin işləməyə başlayır və bu gərgin işin nəticəsi olaraq da qalxanvari vəz ümumi həcm olaraq böyüyür. Bir də burada bir şeyi də vurğulamaq istəyirəm ki, insanlar çox vaxtı bütün zob xəstəliklərini yod çatışmazlığı ilə əlaqələndirirlər. Lakin bu belə deyil. Həm yod artıqlığından, həm yod azlığından xəstəliklər yarana bilər. Düzdür, bir çox əksər xəstəliklər yod azlığından yaranır. Amma yod artıqlığı da, orqanizmdəki yod artıqlığı da zobda xəstəlik yarada bilər və yaxud da zobda olan, altda yatan bir xəstəliyi daha da şiddətləndirə bilər. Ona görə də bəzən insanlar çox vaxtı zob xəstəliyi oldu, fərqi yoxdur nə xəstəliyidir, çalışır yod preparatları qəbul etsin və yaxud da yodu açır, adi məişətdə istifadə etdiyimiz yodu onun havası ilə nəfəs alır gün ərzində. Hətta onu suya damızdırıb içənlər də olur. Xüsusi məhlullar hazırlayırlar yoddan, lakin bunlar düzgün deyil. Çünki orqanizminizdəki əgər yod miqdarını bilmirsinizsə, bunları eləmək daha da pis fəsadlara gətirib çıxarda bilər. Məsələ buna görə də bizim klinikamızda Respublikada ilk dəfə olaraq SİDİK-də yod analizi deyilən bir analizə baxırıq biz xəstələrdə. Bununla biz təyin etmiş oluruq ki, həmin xəstədə orqanizmində yod normaldır, çoxdur və yaxud da azdır. Əgər azdırsa, təbii olaraq biz yod preparatları təyin edirik xəstələrə. Əgər çoxdursa, əksinə biz xəstəni yodlu qidalardan, yoddan uzaq durmağa çağırırıq. Və bir növ bununla biz qalxanvari vəzinin həm xəstəliklərinin ağırlaşmasını qarşısına alırıq, həm də xəstəliklərin yaranmasını bir növ qarşısına almış oluruq. Yəni, profilaktik tədbir olaraq biz bunu edirik. Bundan başqa, əsas dedik ki, yoddur etiologiyasında. İkinci yerdə durur genetika. Bir çox digər xəstəliklərdə olduğu kimi, qalxanvari vəz xəstəliklərində də nəslə ötürülmə payı var. Yəni, ailəsində, xüsusən də birinci dərəcəli qohumlarında, anasında, atasında, özündən böyük bacısında, qardaşında əgər zob xəstəliyi varsa, həmin insanın da bu xəstəliyə tutulma ehtimalı bir qədər yüksək olur. Üçüncü yerdə durur radiasiya, radioaktiv maddələrin təsiri nəticəsində zob xəstəlikləri yarana bilər. Bu nəyə görədir? Çünki bütün radioaktiv maddələrin tərkibində yod var və biz bayaq da qeyd etdik, zob, qalxanvari vəz yodu tutma qabiliyyətinə malikdir. Belə olduğu halda radioaktiv maddə təsir göstərdiyi zaman orqanizmə ilk əvvəl həm də səthdə yerləşən bir orqan olduğuna görə ilk əvvəl qalxanvari vəzə təsir edəcək və onda müəyyən problemlər, pozğunluqlar yaradacaq. Bundan başqa stresdir, yəni günümüzdə ən çox qarşılaşdığımız stres, qeyri düzgün qidalanma, siqaret, alkoqol istifadəsi kimi əlavə risk faktorları da bu və ya digər dərəcədə qalxanvari vəz xəstəliklərinin yaranmasına müəyyən rol oynayır. Mən istərdim, bax, indi düyünlərdən danışaq. Ümumiyyətlə, düyünlər nədir? Niyə yaranır? Və bunlardan qorxmaq lazımdırmı? Ümumiyyətlə, düyünlər hansı xüsusiyyətə malikdir? Və yaxud hansı xüsusiyyətə malik olan düyünlərə daha diqqətlə yanaşmaq lazımdır? Onların müalicəsini daha doğru seçmək lazımdır? Bax, istərdim, bax, düyünlər barəsində danışaq. Bəli, düzgün vurguladınız. Düyünlər, insanları ən çox təşvişə salan düyünlərdir. Yəni, bir insanda düyün aşkarlandığı zaman o daha çox narahat olur və ən çox da yayılan, belə deyərdim ki, xəstəliklərindən biri də qalxanvari vəzin düyünləridir. Demək olar ki, hər iki nəfərdən birində düyün aşkarlamaq mümkündür. Yəni, 100 xəstəni müayinə etsək, rastgələ seçilmiş insanları daha doğrusu müayinə etsək, biz onların demək olar ki, yarısında düyün aşkarlaya bilərik. Düyün nədir? Düyün qalxanvari vəzin daxilində yerləşən, onun sağlam toxumasından fərqlənən, struktur olaraq sağlam toxumasından fərqlənən və radiolojik olaraq ayrıla bilən bir törəməsidir. Düyünlər müxtəlif ola bilər. Düyün ola bilər bir dənə düyün olsun, ola bilər çox düyün olsun zobda. Ölçüsünə görə müxtəlif ola bilər. Çox kiçik, bir neçə millimetrdən tutmuş, çox böyük, bir neçə santimetrə qədər, hətta payın birini əhatə edən böyük bir düyünə qədər rast gəlmək mümkündür.
Tərkibinə görə də fərqlidir düyünlər. Belə ki, düyün ola bilər maye tərkibli olsun, buna biz kistos düyünlər deyirik. Ola bilər bərk toxuma tərkibli olsun, bunlara solid düyünlər deyirik. Və düyünlərin insanları narahat etməsinin əsas ən başlıca səbəbi də odur ki, insanlar çox vaxt bunun bədxasəli olma ehtimalından qorxurlar. Yəni, bir törəmə aşkarlanır orqanizmdə. İlk öncə onların ağallarını xərçəngdirmi bu, yoxsa yox, bu sual gəlir. Bundan başqa düyün nə ziyan verə bilər orqanizmə? Birinci dedik, bədxasəli olaraq ziyan vura bilər. İkinci halda düyün funksional düyün ola bilər. Yəni, hormon ifraz edən düyün ola bilər ki, bu da zəhərli zoba hipertiroza gətirib çıxardır. Bu cür də ziyan verə bilər. Daha sonra düyün böyük ola bilər. Ətraf orqanları, toxumaları sıxar. Məsələn, nəfəs borusunu sıxar. Nəfəs almada çətinlik, tək nəfəsliyə səbəb olar. Və yaxud da qida borusunu sıxar, udqumada çətinliyə səbəb ola bilər. Səs batmasına, səs tellərini sıxaraq səs batmasına səbəb ola bilər. Və bir də yəni düyün çox böyük olduqda insanlara, xüsusən də qadınlara kosmetik cəhətdən narahat edir. Yəni psixoloji olaraq onlara təsir göstərə bilər, narahatçılıq verə bilər. Lakin həm xəstələri düşündürən sual, həm də bizi bir həkim olaraq düşündürən bu düyünün xoş xasiyyəlidir və yaxud da bəd xasiyyəlidir, bunu aydınlaşdırmaqdan ibarətdir. Xəyalə xanım, baxın, təsəvvür eləyək ki, bir düyünlü xəstə gəldi. Düyünlü zob olan xəstə gəldi. Bu halda klinika olaraq və yaxud həkim olaraq bu xəstələyə yanaşım ardıcıllığı necə olmalıdır? Yəni, düyünlü zobu olan insan, bax, bizi də hal-hazırda minlərlə tamaşaçılarımız izləyir, düyünlü zobu var, bilir və yaxud bilmir, şübhələnir və yaxud ailəsində var, fikirləşir ki, gedim, yoxlanım, bəlkə məndə də oldu. Ümumiyyətlə, düyünlü zobla, düyünlü urla klinikaya müraciət eləyən xəstələrdə bu müayinə ardıcıllığı nədən ibarət olmalıdır? Bəli, bizə müraciət edən xəstədə biz ilk əvvəl ətraflı anamnez toplamalıyıq. Yəni, bizim ilk işimiz bundan ibarətdir. Xəstənin anamnezinin xəstəliklərin araşdırılmasına çox böyük rolu var. Xəstənin cinsi, yaşı, bədən kütləsi, boyu, bunlar mühüm faktorlardır. Məsələn, kişi cinsində düyünün bədxasəli olma ehtimalı daha yüksəkdir. Və yaxud da uşaqlarda düyünün bədxasəli olma ehtimalı daha yüksəkdir. Tam ətraflı anamnez topladıqdan sonra xəstələri biz əllə müayinə edirik. Yəni, qaxanvari vəz əllə palpasiya olunur boyun nahiyəsi. Düzdür, əllə palpasiya olunması bizə müəyyən qədər informasiya verir, müəyyən qədər istiqamət verir. Lakin bu bizim üçün tam kifayət eləmir. 100 düyünlü, belə bir statistik bir çalışma var ki, 100 düyünlü zobu olan insan əllə müayinə olunduğu zaman onların yalnız 3-7-sində bu düyün aşkarlanır. Yəni, bu qədər az faizdir. Ona görə də bəzən xəstələr bizə müraciət edir, ancaq əllə, müayinə ilə kifayətlənməyə çalışırlar. Fikirləşirlər ki, həkim də əli ilə baxacaq, deyəcək məndə düyün var, yoxdur. Lakin yəni, bu bizim də əlimizdə deyil. Bəzən ola bilər ki, düyün kiçik olar, 1 sm-in altında olar, biz onu əllə müayinədə tapa bilmərik. Və yaxud da onlar düyün böyük olsa da yerləşiminə görə, məsələn, döş qafəsi daxili uzanımı olar, biz onu tam əllə müayinə edə bilmərik. Və yaxud da hətta xəstənin boyun fiqurasına, boyun formasına görə də bəzən düyünləri biz əllə tapa bilmirik. Ona görə də mütləq şəkildə qaxanvari vəzinə görə müayinə olmaq istəyən hər bir insan ultrasəs müayinəsindən keçməlidir. Və ultrasəs müayinəsinin yanında biz müvafiq qan analizləri istəyirik xəstədən. Bunlar ikisi də vacibdir bizim üçün. Burada da bəzən biz qarşılaşırıq, qan analizi verib, bütün hormonları normal çıxıb, tutaq ki, xəstənin UZI-dən keçmək istəmir. Fikirləşir ki, əgər qan normaldırsa, UZI də normal olacaq. Və yaxud da ki, tam əksinə, UZI olaraq, quruluş olaraq UZI-dən keçib normaldır strukturası, fikirləşir ki, qan analizlərimdə, hormonlarımda yəqin ki, normal olacaq. Lakin bunlar heç biri bir-birinə əlaqəli faktorlar deyil. Yəni, hər ikisi ayrı-ayrı dəyərləndiriləsi olan müayinələrdir. Ola bilər, xəstənin böyük bir düyünü olsun, heç qan analizlərində heç bir dəyişiklik olmasın. Ola bilər, qanda zəhərli zob çıxsın tutaq ki, amma struktur olaraq tam olaraq normal olsun. Ona görə də hər ikisinin dəyərləndirməsi mütləq şəkildə vacibdir. Qan analizlərindən hansına baxırıq? Əsas biz 4 hormona baxırıq. T4 dediyim, sərbəst T4-də baxırıq, yəni qaxanvari vəzinin özünü sintez etdiyi hormondur bu. TSH hormonuna baxırıq, söhbətin əvvəlində qeyd elədim, bu
hipofizdə sintez olunan və qalxanvari vəzinin işini tənzimləyən hormondur. Və bir də antitellərə baxırıq. Əsas bizim baxdığımız antitepo dediyimiz və antitego dediyimiz analizlərdir ki, bunlara da baxırıq ki, vəzidə altda yatan bir autoimmun proses var, yoxdur onu aşkarlamaq üçün. Məsələn, əgər antitepo pozitiv çıxarsa, burada artıq biz autoimmun tiroidit olduğunu xəstədə aşkarlamış oluruq. Yəni, bu da bizə müəyyən bir informasiya verir. Belə ki, bu autoimmun tiroidit dediyim Hashimoto xəstəliyi daha çox xalq arasında məşhurdur, daha çox bilinir. Ən çox qadınlarda rast gəlinir və çox geniş yayılmış xəstəliklərdən biridir. Əgər Hashimoto-nu biz aşkarlayırıqsa, ultrasəs müayinəsi zamanı da biz ona müvafiq bir görüntü gözləyirik. Yəni ultrasəs müayinəsi zamanı məsələn Hashimoto-da yalançı düyünlər dediyimiz pseudonodüllər görünür ki, yəni vəz strukturası düyünə bənzəyir, düyünlü strukturaya bənzəyir, lakin əslində bu düyün deyil. Bunlar yalançı düyünlərdir. Bəzən xəstələri, hətta deyərdim ki, bir qrup həkimləri bu yanılda bilir. Yəni orada düyün gördüyü zaman həkim onu hətta ölçüsünə qədər qeyd eləyir. Bu da daha sonra daha yanlış müalicələrə səbəb olur. Ona görə də əgər Hashimoto-dursa, biz gördüyümüz düyünlərdən qorxmamalıyıq. Bunlar çox vaxtı yalançı düyünlər olur. Xəyal xanım, üzr istəyirəm. Söhbətimizə kiçik ara vermək məcburiyyətindəyik. Çünki sırada reklam fasiləmiz var. Reklamlarımızı izləyək, sonra söhbətimizi davam etdirərik. Reklamlarımız bitdi, söhbətimizə davam edək. Səhv etmirəmsə, ultrasəs müayinəsində qalmışdıq. Ultrasəs müayinəsi, bayaq da qeyd elədiyim kimi, bizə çox mühüm məlumatlar verir. Ultrasəs müayinəsinə düyünün yerləşməsi, onun ölçüsü, onun möhtəviyyatı, yəni daxili strukturası, exogenliyi, forması, hər bir demək ki, detalları mütləq şəkildə verilməlidir. Bəzi ultrasəs xüsusiyyətləri vardır ki, düyünün, bu həmin düyünün bədxəstəli olma ehtimalını artırır. Bunlar hansılardır? Düyünün hipoexogen olması, düyünün kənarlarının nahamar kərəkötür olması, düyünün daxilində qanlanmanın olması, intranodülyar qanlanmanın olması, düyünün daxilində mikrokaysinatlar dediyimiz çox kiçik bərkimə ocaqlarının olması, düyünün uzunsov ölçülərinin onun eninə ölçülərindən böyük olması, yəni belə deyək, düyünün uzunsov olması, düyünün bərk olması artıq bunun bədxəstəli olma ehtimalını artıran kriteriyalardır, özəllikləridir. Yəni, bu xüsusiyyətləri biz görürüksə, belə bir düyündə, belə bir özəlliklər görürüksə, bu bizim əlbəttə ki, müalicə taktikaması daha sonraki müayinə planımızı bəlirləyir. Burada ultrasəs müayinəsi dediyim kimi bizə müəyyən miqdarda, müəyyən faiz, 50-60% da olsa bir məlumat versə də, yəni düyünün xasiyyəsi haqqında, əsas son veriləcək qərar biopsiya nəticəsində qoyulur. Yəni, düyünün xoş xasiyyəlidir, yoxsa bəd xasiyyəlidir, bunu bizə verən yeganə, ən informativ, ən əsas metod nazik hücrəli aspirasiyon biopsiya metodudur. Baxın, Xəyalə xanım, biopsiya barəsində söhbətə keçməmişdən öncə mən istərdim, bax, elə bir cərrah kimi də bunu vurğulayım. Həqiqətən, qalxanvari vəz üzərində cərrahi əməliyyatlarının sayının kütləvi sürətdə azalmasının başlıca səbəbi biopsiyanın meydana gəlməyidir. Çünki əvvəl belə deyiblər ki, 1 sm-dən yuxarı düyün mütləq əməliyyat olmalıdır, yoxsa xərçəngi keçmə ehtimalı var. Siz də vurğuladınız ki, hər iki adamın birində düyün var və onların əksəriyyət də 1 sm-dən böyükdür. Niyə əməliyyat eləyək? Bəlkə bu insan heç xərçəngdən ölməyəcək, heç xərçəngə də keçməyəcək. Çünki xərçəngə o düyünlərin keçmə faizi də çox cüzidir. 5%-ə qədər bir təsəvvür edin, 100 xəstənin 5-in əməliyyat eləmək olar da. 100 xəstənin 100-ündə niyə əl eləyək biz? Bu biopsiya metodu bir yeni çıxdı. Yeni çıxmayıb, çoxdan çıxıb. Azərbaycanda bu geniş vüsət almağı son 10 ili çərçivəsindədir. Və bu insanlarda bir ajiotaj yaratdı. Necə ki, hər bir yenilik insanlarda belə bir psixoloji durumunda pozğunluğa gətirib çıxardır. Və hamı bu biopsiyadan qorxmağa başladı. Biopsiya elətdirməyim, biopsiya elətdirsəm deyirlər ki, oyadırsan onu, cəmaat belə deyir. Yatmışı oyadırsan, orada xoş xəstəlidir, bəd xəstəliyə keçə bilər və yaxud xərçəngi yaya bilər. Bax, belə-belə həqiqətən lazım, yəni mənası olmayan bir suallar meydana gəldi. Mən istərdim, bax, biopsiya barəsində geniş ətraflı danışaq. Ümumiyyətlə, biopsiya nədir? Biopsiya nəyə görə icra olunmalıdır? Biopsiya ümumiyyətlə icra olunmalıdırmı? Və yaxud biopsiya hansı növ düyünlərə icra olunmalıdır?
bu biopsiya bir fəsad törədə bilərmi? Bax, bunun biopsiya barəsində bir ətraflı informasiya verək tamaşaçılarımıza. Biopsiya bizə ən çox məlumat verən, ən çox informasiya verən düyünün əsasən də xasiyyəsi haqqında bir yeganə bir müayinə metodudur. İkinci elə bir müayinə metodu yoxdur ki, bizə bu qədər informasiya versin. Biopsiya nədir ümumiyyətlə? Biopsiya nazik ucuzlu iynə ilə həmin düyünün içərisinə girib oradan material götürülməsi proseduridir. Bu prosedur əlbəttə ki, ultrasəs müayinəsi altında aparılmalıdır. Xəstə uzanıqlı vəziyyətdə olur. Əgər ehtiyac olarsa, əslində heç də ağrılı, belə qorxulu bir şey deyil, amma ehtiyac olarsa yerli keyitmədə edirik xəstələrin boyun nahiyəsinə. Çox vaxt xəstələr, xüsusən də boyun nahiyəsində olduğuna görə, xəstələr bunun ağrılı olacağından qorxurlar. Lakin heç də ağrılı deyil, 10-15 dəqiqə maksimum çəkən bir prosedurdur. Və oradan iynə vasitəsilə götürdüyümüz materialı biz patohistoloji müayinəyə göndəririk və patohistoloji müayinənin cavabına əsasən biz deyirik ki, bu bəddir və yaxud da xoşdur buradakı düyün. Biopsiyadan siz də qeyd elədiyiniz kimi çox qorxurlar. Qorxmaqdan əlavə insanlar arasında heç də düzgün olmayan bu fərqli fikirlər var ki, biopsiyada xoş xassəli, düyün bəd xassəliyə keçər və yaxud da siz dediyiniz kimi bəd xassəli isə ətraf toxumalara yayılar. Lakin bunlar hamısı yanlış, heç bir tibbi, elmi əsası olmayan fikirlərdir. Yəni biopsiya ilə nə düyün öz xassiyyəsinə dəyişmir, nə də ki, düyün bəd xassiyyəsi ətraf toxumalara yayılmır. Və buna görə də buradan da özümü tamaşaçılara tutub bir daha vurgulamaq istəyirəm. Biz əslində hər bir verilişimizdə bunu qeyd edirik. Əgər sizdə şübhəli bir düyün varsa və sizin həkiminiz sizə biopsiya məsləhət görübsə, bunu mütləq şəkildə vaxt itirmədən və tam arxayınlıqla, əminliklə elətdirə bilərsiniz. Çünki əgər düyün şübhəlidirsə, mütləq şəkildə o biopsiya olunmalıdır. Düyünə biopsiyaya qərar verdirən bizə düyünün ultrasəs özəllikləridir. Uzidə baxdıq, şübhəli gəldi bizə düyün, onu mütləq biopsiyaya yönləndiririk belə xəstələrə. Hansı düyünlər biopsiya olunmalıdır? Ölçüsü 1-1.5 cm-dən böyük olub, şübhəli ultrasəs özəllikləri olan bütün düyünlər biopsiya olunmalıdır. Yəni, bayaq sadaladığım o ultrasəs müayinəsindəki hansı ki bizə bədxassəlidir xəbərini verir haradasa, həmin düyünlər əgər ölçüləri 1-1.5 cm-dən böyüksə, mütləq biopsiya olunmalıdır. Amma əgər düyün ultrasəs müayinəsi zamanı xoş xassəli görünürsə, məsələn, kistoz düyündürsə, kənarları hamar, hiperexogen, yəni müəyyən kriteriyalar var ki, bu da xoş xassiyyəni göstərir. Belə düyündürsə, qanlanması yoxdur, kalsinatları yoxdur. Belə düyünü biz 2 cm-ə qədər biopsiyasız gözləyə bilirik. Belə düyünlər 2 cm-dən sonra ehtiyac gələrsə, biopsiya olunur. Çox böyük düyünləri, 3 cm, 3 cm-dən böyük düyünlərin biopsiyasını biz çox vaxt məsləhət görmürük. Çünki bunların biopsiya nəticəsi bizi yanılda bilər. Məsələn, düyün çox böyükdür. Qarışıq bir düyündür. Onun həm maye, həm solid dediyimiz bərk hissəsi var. Səhvən maye hissəsindən götürülər, xoş xassəli cavabı bizi yanılda bilər. Halbuki düyünün obri nahiyəsində bəd xassəli törəmələr var. Ona görə də böyük düyünlərdə biz bir qayda olaraq biopsiya məsləhət görmürük. Ehtiyac olarsa cərrahi əməliyyat və yaxud radioaktiv terapiyadan istifadə edib bu düyünü götürmək daha demək yaxşı bir üsuldur. Nəinki onun biopsiyasını etmək. Xeyli xanım, baxın biopsiya elədik. Həmişə cavab xərçəng olmur, həmişə xoş xəstəli olmur. Bəzən biopsiyanın cavabı da fərqli olur. Şübhəli hüceyrələr olur, atipik hüceyrələr tapılır, önəmi bilinməyən və yaxud həqiqətən xərçəng hüceyrələri tapılır. Mən istərdim, bax, biopsiya elətdirən tamaşaçılarımız da var və yaxud biopsiya hazırlaşan tamaşaçılarımız var. Onlarda biopsiyanın nəticəsi bu cür olarsa, ümumiyyətlə, müalicə taktikası necə seçilir? Çünki çox insanlar elə başa düşürlər ki, mən biopsiya olunduysa mütləq əməliyyata gedəcəm. Yəni, bu insanları həqiqətən qorxudur. Mən istərdim, bax, bu qaranlıq sualımıza aydınlıq gətirək. Biopsiya nəticəsinə görə biz sonrakı müalicə taktikamızı seçirik. Belə ki, əgər biopsiyanın nəticəsi xoş xassəli gələrsə, benin nodül deyə gələrsə, biz belə düyünləri əməliyyat etmədən izləmədə saxlayırıq. Xoş xassəli düyünləri izləmədə saxlayırıq. Hər 6 aydan bir xəstəni çağırırıq, ultrasəs müayinəsi nəzarəti altında. Həmin düyünün həm böyümə sürətinə baxırıq, həm də onun ultrasəsdə şübhəli özəlliklərinə baxırıq. Əsas onlara fikir vermək lazımdır. Burada bəzən xəstələr xoş xassəli cavabını görüb tam arxayın olurlar, sonradan nəzarətlərə gəlmirlər və həmin düyün böyüyür.
Nəzərdən qaçırmaq lazım deyil ki, xoş xasiyyəli olsa belə düyün, o böyümə ehtimalı var, onun zaman keçdikcə böyümə ehtimalı var. Ümumiyyətlə, 5-10 illik nəzarətdə qalan düyünlərin, xoş xasiyyəli düyünlərdən söhbət gedir əlbəttə ki, 1/3 hissəsi, yəni 30% böyüyə bilər, 30% olduğu ölçüdə qala bilər, 30% kiçilə bilər. Yəni, heç bir, əlbəttə ki, müalicəsiz, heç bir, yəni tam heç nəsiz bunlar böyüyə də bilər və kiçilə də bilər hətta. Ona görə də nəzarətdə saxlayırıq düyünü. Müəyyən ölçünü keçəndən sonra, bayaq qeyd elədim, 2 cm keçibsə, biz artıq ona təkrari biopsiya da məsləhət görə bilərik. Bir ildən sonra çox vaxt təkrari biopsiyalar məsləhət görürük belə düyünlərdə. Amma çox böyükdürsə, 3 cm keçibsə, artıq bunun təkrar biopsiya etməyin əhəmiyyəti yoxdur. Həm biopsiya bizə düzgün məlumat verməyəcək, belə düyünləri çox vaxt götürürük, xoş xasiyyəli olsa belə. 3-5 cm keçmiş düyünləri götürmək daha məsləhətdir. Nəyə görə? Həm mexaniki təsir göstərir, ətraf toxumaları sıxır, xəstədə bir çox udqumada çətinliyi, nəfəs almada çətinliyi, səs batması kimi şikayətlər verir, həm kosmetik cəhətdən insanları narahat edir, həm də böyük düyünlərin və sürətlə böyüyən düyünlərin bədxasiyyəli olma ehtimalı daha yüksək olduğuna görə belə düyünlər heç təkrari biopsiyasız, yəni əvvəlki cavab xoş xasiyyəli olsa belə götürülməlidir. Biopsiyanın nəticəsi bədxasiyyəli olarsa biz nə edirik? Biopsiyanın nəticəsi bədxasiyyəli, yəni malign gələ bilər və malignə şübhəli gələ bilər. Hər iki halda biz mütləq şəkildə cərrahi əməliyyata yönləndiririk bütün xəstələri. Qalxanvari vəzin xərçəngi dediyimiz bədxasiyyəli törəmələri bütün düyünlərin 5% qədərinin bu xərçəngi keçmə ehtimalı var. Yəni, bu qədər az faiz təşkil edir. Düyünlər dediyi hər iki insandan bir rast gəlinir, amma onun bədxasiyyəli olma ehtimalı 5%-dir. Yəni, bu cəhətdən də insanlar bir qədər rahat ola bilərlər. Bütün endokrin xərçənglər içərisində qalxanvari vəzin xərçəngi birinci yerdə durur. Qadınlarda daha çox rast gəlinir qalxanvari vəzin xəstəlikləri, daha doğrusu qalxanvari vəzin xərçəngi nəinki kişilərdə. Kişilərdən 4 dəfə çox qadınlarda rast gəlinir. Lakin qadınlarda daha çox rast gəlinsə də xərçəngi, kişilərdə olan düyünlərin xərçəngə keçmə ehtimalı yüksək olur. Yəni, kişilərdə də belə bir risk var. Düyün xərçəng olsa belə, bizi burada əsas arxan edən odur ki, qalxanvari vəzin xərçəngi digər xərçənglər içərisində ən xoş gedişli və ən yaxşı müalicəyə tabi olunan növdür. Yəni, düyün xərçəng oldu, biz xəstəni əməliyyata göndərdik, xəstədə vəz tam götürüldü, əgər ehtiyac olarsa sonrası üçün radioaktiv yod və s. verildi, tam olaraq məhv olundu toxuma. Bu xərçəngin olması insanın, yəni həmin xəstənin sonrakı həyatında heç bir təhlükə törətmir. Xəstə yaşlanır, hər hansı bir səbəbdən, hər hansı bir xəstəlikdən həyatını dəyişir, amma ondakı o tapılmış xərçəng onun həyatı üçün heç bir təhlükə doğurmur. Daha sonrakı illərdə, əlbəttə ki, əməliyyatdan sonra. Lakin belə qeyd etdikdə də bəzən insanlar arxayınlaşa bilərlər. Çünki bəzən biz elə xəstələrlə qarşılaşırıq ki, xəstənin boynunda böyük bir düyünü var. Əməliyyat olunmalıdır əslində, heç tutaq ki, xərçəng də çıxmayıb, amma əməliyyat olunmalıdır. Xəstə əməliyyata razılaşmır. Deyir ki, bu düyün onsuz da məndə illərdir var. Tutaq ki, 20 ildir, 30 ildir mən bu düyünlə yaşayıram, indiyə qədər mənə heç bir şey etmədi, bundan sonra da etməyəcək. Belə bir arxayın fikir formalaşır insanlarda. Lakin burada bir şey nəzərə almaq lazımdır ki, düyün yaşlandıqca, onun bədxasiyyəli olma ehtimalı daha da yüksəlir. Yəni, insanda əgər bir düyün varsa və onunla illərdir varsa, bu həmin düyünün artıq çox riskli bir hala gəldiyini göstərir. Buna da arxayın olub həmin düyünü saxlamaq düzgün deyil. Belə halda mütləq şəkildə həmin düyün götürülməlidir. Bir də biz qalxanvari vəzin xərçəngini o zaman xoş gedişatlı deyə bilərik ki, həmin xərçəng, yəni düyün vaxtında aşkarlansın və ona xərçəng diaqnozu vaxtında qoyulub, vaxtında düzgün müalicə aparılsın. Artıq bundan sonra biz arxayınlıqla bu düyünü götürdük, bu sənin həyatı üçün heç bir təhlükə yaratmayacaq deyə xəstəyə tam əminliklə deyə bilərik. Bir də Xəyalə xanım, bax xərçənglərdən söhbət açmışkən, hər gün qarşılaşdığımız bir mövzudur. İstər biopsiyada, istər əməliyyatdan sonra cavab xərçəng gələrsə, bizim xəstənin adamına deyirsən ki, səndə xərçəngdir, deyir doktor, yaxşısındandır, pisindəndir, dişidir, erkəkdir. Yəni, başa salırsan ki, bu xərçəngdir də. Ümumiyyətlə, xərçəng bir orqanın xərçəngidir, amma bunun
bir çox növləri var da. Ümumiyyətlə, bax, qalxanvari vəzin hansı, xərçənginin hansı növləri var? Qalxanvari vəz xərçənginin əsas 4 növü var. Birinci papilyar xərçəng, ikinci folikulyar xərçəng, üçüncü medulyar xərçəng, dördüncü anaplastik xərçəng. Ən çox yayılanı, rast gələni papilyar xərçəngdir. Demək olar ki, bütün xərçənglərin 70% qədərini təşkil edir. Əsasən limfa yolu ilə metastaz verir və bütün yaşlarda rast gələnə bilər. Yəni, ən erkən uşaqlıq yaşlarından tutmuş, ən ahlı yaşlara qədər, yəni 50-60 yaşından yuxarı insanlarda da rast gələnə bilər. Daha sonra dedik folikulyar xərçəng, bu da 15-20% hallarda rast gəlinir. Bu xərçəng əsasən qan yolu ilə metastaz verir, xüsusən də ağciyər və sümük toxumasından metastazlar verə bilər və bu əksər hallarda orta yaşlı insanlarda rast gəlinir. Üçüncü medulyar xərçəng növüdür ki, bu xərçəng digər xərçənglərdən fərqli xüsusiyyəti bunun daha çox genetik keçişli olmasıdır. Medulyar xərçənglərin 30% ailəsəl dediyimiz familial xarakterli olurlar. Yəni, ailəsində yaxınında medulyar xərçəngi tapılan bir insanın bu xərçəngə yoluxma ehtimalı 50%-dir. Ona görə də əgər ailəsində hər hansı bir fərddə bu xərçəng tapılıbsa, mütləq bu insanda genetik analizlər olunmalıdır. Yəni, bütün ailə fərdlərində anasına, atasına, uşaqlara və yaxud da ki, mütləq genetik analizlər edilməlidir və əgər həmin gen daşıyıcısı, həmin gen tapılırsa, yəni həmin insan genin daşıyıcısıdırsa, hətta vəzdə heç bir patologiya olmadan belə o vəz götürülməlidir vaxtında ki, onsuz da bu insan həyatın hansısa bir dönəmində bu xərçənglə qarşılaşacaq və proqnoz olaraq yaxşı olmadığına görə də belə insanlarda çox vaxt sağlam vəzi belə götürmək olur, yəni ailə fərdlərində. Anaplastik xərçəng bu gedişatına görə bir qədər ağır gedişli xərçəng növüdür. Xoşbəxtlikdən çox az faiz hallarda rast gəlinir. 1-3% hallarda rast gəlinə bilər bütün xərçənglər içərisində. Əsasən yaşlı insanlarda rast gəlinir. Qalxanvari vəzdə olan bir düyün illərlə insanda qalır və müəyyən yaşdan sonra anaplastik formaya keçə bilər. Çox proqnoz olaraq yaxşı deyil, hətta əməliyyatla həmin vəz götürülsə belə, bu tam olaraq sağalma vermir xəstələrdə. Radioaktiv yod belə xəstələrdə effekt vermir. Ona görə də çox vaxt belə xərçəng diaqnozu çıxmış xəstələr əməliyyatdan sonra biz kimya terapiyasına və yaxud da şüa terapiyasına mütləq şəkildə göndəririk. Yəni, proqnoz olaraq o birilərinə baxdıqda bu çox da yaxşı deyil. Xəyalə xanım, çox üzr istəyirəm söhbətimizə. Ara vermək məsuliyyətindəyik, çünki sırada reklam fasiləmiz var. Qeyd etdik, ultrasəs müayinəsi var, hormonal müayinə var və şübhəli düyünlərdən biopsiya elədik. Qalxanvari vəzin xəstəliklərini aşkar etməkdən ötürü başqa hansı müayinə metodları var? Bir də sintigrafiya deyilən bir müayinə metodu vardır ki, bu vəzin yodu tutma qabiliyyətinə əsaslanır əslində bunun mexanizmi. Sintigrafiya hansı xəstələri göndəririk? Əgər xəstədə zəhərli zob varsa və xəstədə düyün varsa və bu düyündə son protokollara əsasən 13 mm-dən, yəni 1.3 cm-dən böyükdürsə, biz belə xəstələri sintigrafiya müayinəsinə göndəririk. Sintigrafiya müayinəsi bizə nə verir? Sintigrafiya müayinəsində biz bu düyünün funksional və yaxud da non-funksional dediyimiz hormon sintez etməyən düyün olduğunu aydınlaşdırırıq. Belə ki, əgər düyün funksionaldırsa, yəni hormon sintez edən aktiv düyündürsə, orqanizmə yerdilən radioaktiv yodu tutacaq və nəticədə sintigrafiya müayinəsində bu hissə tünd kölgəlik şəklində yaranacaq ki, bu da bizə həmin düyünün isti düyün olduğundan xəbər verir. Yox, əksinə, əgər düyün hormonal aktiv deyilsə, yəni hormon ifraz etməyən düyündürsə, bu soyuq düyün adlanır. İsti, soyuq düyün ayrımı bizə nə üçün lazımdır? Belə ki, isti düyünlərin çox az bir faizi, yəni bədxəstəliyə keçir, 1%-in altında hardasa. Yəni isti düyündürsə, bu bizi bu onun xoş xəstəli olmağından xəbər verir. Amma soyuq düyünlərdə əksinə bu ehtimal bir qədər yüksəkdir. Bu da faiz olaraq 15%-dən yuxarıdır. Yəni sintigrafiya müayinəsi də bizə düyünün xəstəsi haqqında hardasa bir qədər də olsa məlumat vermiş olur. Bundan başqa nə müayinə metodları var? Məsələn, kompüter tomoqrafiya, nüvə maqnit rezonans kimi əlavə görüntüləmə yöntəmlərindən istifadə edə bilərik. Əlbəttə ki, bunu zobuna görə, qalxanvari vəzinə görə
Yoxlamağa gələn bütün insanlarda biz istəmirik. Nə vaxt istəyirik, böyük bir düyün ola bilər, ətraf toxumaları sıxa bilər, döş qəfəsi daxili uzanımı olar. Həmin düyünü tam olaraq lokalizasiyasının yerləşməsini təyin etmək üçün digər kompüter tomografiya, nüvə maqnit rezonans kimi əlavə görüntüləmə yöntəmlərinə belə düyünləri çox vaxt göndəririk. Mən istərdim, bax, siz vurğulayırsınız, bəzi halda dərman müalicəsi, bəzi halda cərrahi müalicə, amma radioaktiv yodla müalicə də var. Və bunu artıq insanlarımız bu kütləvi informasiya vasitəsilə məlumatlanıblar. Düzdür, bu da onlarda bəzən səhv yola gedir. Lazımsız yerə radioaktiv yod alan xəstələrimiz də var. Və yaxud lazımdır radioaktiv yoda getməkdən qorxan xəstələr var. Ən azından bir atom tədavisi deyə bir insanların bir beynində atom müalicəsi deyə bir fikir var. Mən istərdim, bax, radioaktiv yodla müalicəyə öz fikrinizi bildirəsiniz. Radioaktiv yod terapiyası dediyimiz müalicədə əslində qalxanvari vəzin yodu tutma qabiliyyətinə əsaslanır, sintigrafiyada olduğu kimi. Yəni, burada da orqanizmə yod yerdilir, radioaktiv yod yerdilir əlbəttə ki, tablet şəklində. İnsanlar təcrid olmuş xüsusi otaqlarda yerləşdirilir, onlara tablet şəklində həmin radioaktiv yod verilir. Və radioaktiv yodu əlbəttə ki, tutacaq, çünki vəzin yodu tutma qabiliyyəti var. Yodu tutur və bu maddə zəhərli olduğuna görə vəzi dağıdır. Yəni, bu prosedurun mexanizmi əslində çox sadə bir mexanizmə əsaslanır. Hansı hallarda biz xəstələri radioaktiv yoda göndəririk? Birincisi, bayaq da qeyd elədiyim kimi, xəstə əməliyyat olunur, bədxasiyyəli bir törəmə var, əməliyyat olunur, çıxarılır tam vəz. Əlavə bir müalicə metodu kimi, yəni əməliyyat sırasında qala biləcək çox kiçik bir toxuma parçasını belə məhv etmək üçün təkrarı olaraq radioaktiv yoda göndəririk biz belə xəstələri. Yəni, qalıq toxuma qalıbsa belə orada radioaktiv yodundan məhv olur. Yəni, orqanizm bədxasiyyəli hüceyrələrdən, xərçəng hüceyrələrindən tam olaraq təmizlənmiş olur. İkinci halda tək bir düyün ola bilər zobda və bu düyün funksional ola bilər. Yəni, hormon aktiv ola bilər, hormon sintez edən bir düyün ola bilər. Belə düyünlərin müalicəsində çox vaxt radioaktiv terapiyanı seçirik. Çünki həmin düyün radioaktiv maddəni ancaq həmin düyün daha çox tutacaq və həmin düyün məhv olacaq. Çox vaxt ətraf sağlam toxumalar zədələnmədiyinə görə bu müalicə əsasında xəstələr hətta bu müalicədən sonra hipotiroz vəziyyətinə düşmürlər. Yəni, dərmana ehtiyacları qalmır. Bu cəhətdən tək düyünü olan lakin burada əsas məqam ondan ibarətdir ki, bu düyün bədxasiyyəlidir, xoş xasiyyəlidir. Bunu aydınlaşdırdıqdan sonra, əgər xoş xasiyyəlidirsə və funksional düyündürsə, belə düyünləri radioaktiv terapiyaya göndəririk. Burada ən vacib olan məqam odur ki, biz hansı xəstələri biz radioaktiv terapiyaya göndərə bilmərik, hansı daha doğrusu insanları göndərə bilmərik. Gənc yaşlarında olan, nəsil artırma qabiliyyətli olan gənc yaşlarında həm qadınları, həm kişilərin radioaktiv yod terapiyasına göndərilməsi məsləhət deyil. Hamiləlik planlaşdıran və yaxud da hamilə olan qadınlarda da radioaktiv terapiya etmək qəti olaraq qadağandır. Çünki bu həm hamilə qalma ehtimalını azalacaq, müəyyən pozğunluqlara səbəb olacaq, həm də döldə bir çox anomaliyaların yaranmasına səbəb ola bilər deyə bu insanları ancaq cərrahiyyə yönləndiririk ehtiyac olduqda. O ki, bax, söhbətimizdə vurğuladıq sonunda cərrahiyyə. Cərrahiyyə, mən bir cərrah olsam da vurğulamam, ən son seçimdir. Biri var, mən deyəm nə zaman cərrahiyyə. Çünki tamaşaçı fikirləşə bilər ki, cərrahdır, ona görə vurğuluyor bunu. Amma siz terapevt endokrinoloqsunuz, xəstələr ilkin olaraq sizə müraciət edirlər, siz istiqamətləndirirsiniz cərrahiyyə. Mən istərdim sizin ağzınızdan çıxsın, nə vaxt cərrahiyyə, ümumiyyətlə cərrahiyyə hansı halda seçim olmalıdır, nə vaxt xəstə yönləndirilməlidir mütləq cərrahiyyə. Bəli, cərrahiyyə nə zaman yönləndiririk xəstələri? Əgər xəstədə bədxasiyyəli, yəni maliqin və yaxud da maliqinə şübhəli bir düyün varsa, mütləq şəkildə belə xəstələri biz cərrahiyyə yönləndiririk. İkinci halda xəstədə çox düyünlü zob ola bilər, həddən artıq çox düyünlər ola bilər və o düyünlərin hər birini izləmək, yəni tam arxayınlıqla izləmək əlbəttə ki, mümkün olmayacaq. Belə olan halda da biz cərrahiyyə göndəririk çox vaxt xəstələri. Üçüncü halda isə çox böyük bir düyün, yəni ətraf toxumaları sıxan, çox böyük döş qəfəsi daxili uzanımı olan böyük bir düyün ola bilər və belə halda da
xəstəni mütləq biz cərrahiyyəyə yönləndiririk. Əməliyyatdan danışmışkən, bir də istəyərdim bir neçə cümlə onun ağırlaşmaları haqqında, fəsadları haqqında qeyd edim. Əlbəttə ki, bugünkü günümüzdə həm müasir texnoloji vasitələrin tətbiqi, həm ixtisaslı əllərdə biz belə hallar, belə fəsadlar gözləmirik, heç görmürük də. Amma nə ola bilər? Birinci halda ola bilər paratiroid deyilən vəzin zədələnməsi, qalxın ətrafı vəzdir, qanda kalsium səviyyəsini tənzimləyən bir vəzdir. Əgər o zədələnərsə, qanda kalsiumun azlığı müşahidə olunur və buna müvafiq olaraq bir çox şikayətlərlə xəstələr bizə müraciət edə bilərlər. İkinci halda isə səs telinə gedən sinirin zədələnməsi nəticəsində səsin batması halı ola bilər. Yenə də qeyd edirəm, bugünkü günümüzdə biz əlbəttə ki, bu ağırlaşmalarla demək olar ki, rastlaşmırıq. Əməliyyata diaqnoz qoyuldu, yönləndirdiniz, cərrah əməliyyat elədi. Lakin o xəstələr yenə də əməliyyatdan sonra qayıdırlar sizin yanınıza. Əməliyyatdan sonra izlənmədə hansı məqamlara yer verməliyik? Bu çox vacib bir məqamdır əslində. Çünki əlbəttə ki, bizim həkim olaraq tək vəzifəmiz ondan ibarət deyil ki, xəstədə bir düyün aşkarladıq, bəd və yaxud da xoş xəstəli onu əməliyyata göndərdik. Bundan bitmir. Əsas iş bundan sonra başlayır, mən deyərdim. Çünki əməliyyat olunmuş xəstədə əgər özdə hər iki pay götürülübsə, orqanizm üçün çox vacib olan bir orqan yoxdur. Biz bir növ bunu əvəz etmək üçün kənardan həmin xəstəyə hormon verməliyik. Əgər bir pay götürülübsə, çox vaxtı dərmana ehtiyac olmur. Yəni, digər payda həmin payın işini öz öhdəsinə götürür və kifayət qədər qanı hormon sintez edə bilir. Amma hər iki pay götürülübsə, onda mütləq şəkildə belə xəstələr endokrinoloqun, yəni həyatının çox uzun bir hissəsində, hardasa demək olar ki, bütün ömürlər boyu endokrinoloqun nəzarəti altında olmalıdırlar. Əməliyyatdan sonraki birinci ili hər 3 aydan bir, daha sonraki illərdə 6 aydan bir, hətta əgər lazımi dozanı biz düzgün olaraq sabitləyə bilmiş isə, seçə bilmiş isə, ildə bir dəfə də kontrollərə gəlməsi gələ bilər. Yəni, amma ki, bu çox vacibdir. İndiyə qədər belə ki, sağlam insanda qalxanvari vəz özü tənzimləyirdisə nə qədər hormona ehtiyac var, bundan sonra biz tənzimləmiş oluruq. Yəni, həkim əlbəttə ki, qan analizlərinə baxaraq. Çünki qalxanvari vəzin sintez etdiyi hormon dəyişikliklər göstərə bilir. Günün saatından tutmuş ilin fəsillərinə qədər xəstənin çəkisində fərq olarsa dəyişiklik göstərə bilər. Ona görə də mütləq şəkildə həmin o tələbatın artıb azalmasını biz kontrol edirik. Çox vaxtı xəstələr uzun illər əməliyyatdan sonra kontroldan, nəzarətdən çıxmış xəstələrlə biz qarşılaşırıq. Müəyyən illərdən sonra artıq hər hansı bir şikayətlə, hər hansı bir narahatçılıqla təkrar bizə müraciət edirlər. Bir şey də vurğulamaq istəyirəm ki, demək, xəstələr çox vaxtı bu dərmanın hormon olduğuna görə qəbul eləməkdən qorxurlar. Onun əlavə yan təsirlərindən qorxurlar. Lakin bu hormon olsa da orqanizmin özünə doğma olan bir hormondur. Yəni, yad bir hormon deyil. Hansı ki, orqanizmin özündə sintez olunmalı idi, biz onu ətrafdan dərman şəklində veririk. Və bunun əlavə, demək olar ki, yan təsirlər yoxdur. Bir tək onu qeyd eləyə bilərəm ki, uzun illər bu dərmanı içən xəstələrdə sümüklərdən kalsiumun qovulması gedir. Yəni, çox uzun illər əgər bunu qəbul edirsə və biz belə xəstələrdə nəzərdə saxlayırıq. Əlbəttə ki, lazım gəldikdə həmin xəstələrə kalsium preparatları təyin edərək bu balansı normallaşdırmış oluruq. Ona görə də xəstələr heç qorxmadan, tam arxayınlıqla, amma ki, endokrinoloqun nəzarəti altında mütləq olmalıdırlar əməliyyatdan sonraki dönəmdə. Çox sağ olun, Xəyalə xanım. Bugün maraqlı söhbət etdiyinə görə studiyamızın qonağını bir daha sizə təqdim etmək istəyirəm. Bugünkü qonağımız Endokrin Mərkəzin həkim endokrinoloqu Qarayeva Xəyalə xanımdır. Xəyalə xanım, bir daha studiyamıza təşrif buyurduğunuzda bu cür maraqlı söhbətinizə görə sizə həm öz adımdan, eləcə də bizi izləyən tamaşaçılarımız adından minnətdarlığımı bildirirəm. Çox sağ olun. Bax belə, hörmətli tamaşaçılar, sağlıq olsunun bugünkü buraxılışı da maraqlı söhbət əsnasında bu cür sona çatdı. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Sağlamlıq insan həyatında hər şey demək deyil. Lakin sağlamlıq olmayanda hər şey heç nədir. Sağ olun, sağlıqla qalın. İnşallah gələn həftə görüşənə qədər.